أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير الناصرين ومعين الصلاة والسلام على سيدنا وحبيبه قلوبنا وعلى الزهراء والقاسم محمد اللهم صل على محمد وآل محمد الله أنتقن بالهدى والهمن التقوى. Bugünkü mövzumuz valideynə hörmət barəsindədir. Valideynə ehtiram, valideynə ehsan barəsindədir. Allah Taala Bəqərə surəsinin 82-ci ayəsində buyurur: Bismillahir-rahmanir-rahim. Rabbil valideyn ehsan. Allah Taala bizlərə nisbətdə buyurur ki, öz valideynlərinizə ehsanla yaxşılıq edin. Ehsanla yaxşılıq demək məqsəd budur ki, insan gərəkdir qeydsiz, şərtsiz valideynlərinin sözünü qulasın, ata-anasının ehtiramı eləsin, onlara vaxtı-vaxtında baxsın, onların sözündən çıxmasın. Allah Taala başqa yerə buyurur: Fələ təqul ləhum uffin. Valideyn və uff belə demə, o ki, valideyn səni səsləyir, ata-ana səni səsləyir, nəuz billah birdən bezərsən və uff deyə səslənərsən, olan hətta bunu bir-birə qadan edir. Valideynə hörmət, ehsan orada mühməsəlidir ki, hətta insanın namazında belə insan haqqı yoxdur namazını kəsəmək istisna yerlərində şəri hökümümüz də var ki, qəlb insan namaz halında o da qəlb anası onu çağırsa, gərəkdir namazını kəssin və anasının sözünə qalsın. Peyğəmbər buyurur ki, üst dəstə insan vardır ki, Allah Taala o üst dəstə ilə rəhmətlə davranmayacaq və onlarla danışmayacaq. O dəstələrdən biri şərabxordur, içkiçən şəxslərdir, ikinci kazibdirlər, yalancıdırlar, üçüncü də ağvaldeynlərdir, valideynləri üzrə olan insanlardır. Manqazı məsələ qoyur ki, Peyğəmbərdən sual edilər ki, valideynin övladın üzərində olan haqqı nədir? Peyğəmbər buyurdu ki, valideyni övladın üzərində haqqı budur ki, valideynlərinin adını çəkməyə, onun qabağını və hərəkət etdiyi zaman onun qabağı çıxmaya və sözü. Mansadı qərisindən buyurur ki, məlumdur, məlumdur o kəs ki, valideynin nəuz bir daha söyüşsə və valideyni incidən. Mansadı qərisindən buyurur ki, hər kəs valideynlərin əgər Allah eləməsin qəzəblə baxsa, hətta valideynləri o övladın barəsində oğlanın övladlarının müqabilində zülm etmiş belə olsalar, əgər valideynlərinə qəzəblə baxsa bir övlad, Allah Taala həmən insanla rəhmətlə davranmaz qiyamət günündə. Valideynə hörmət insanın ruzusunu artırar, insanın ömrünü uzadar, insanın günahlarını bağışlayar. Əgər insan bilsin ki, əgər valideynlər övladdan razıdırsa, Allah da onlardan razıdır. Əgər İnsan bilə ki, valideynləri onunla narazıdırsa, övrətdən narazıdırsa, bilsin ki, Allah da onlardan narazıdır. Hər nə qədər xidmət eləyəsən valideynə, yenə azdır. Qeydsiz, şərtsiz valideynə hörmət eləməlisən, ata-anaya hörmət eləməlisən. Hətta valideyn nəuz bilə kafir belə olsa, Allah peyğəmbər imanı qəbul etməyən belə olsa, onları sən daim xidmətli durmalısın. İlk peyğəmbərin zamanında bir dənə kişi anasını qoymuşdu, ciyinlə təvaf edirdi, peyğəmbəri gördü, dedi peyğəmbəri yanında qoydu ki, ya Rəsulallah, bu mənim anamdır, mən hər yerdə bunu gətirirəm, hər ziyarətinə, ciyinlə bunu təvaf etdirirəm. Mənə də görüm, mən övladlıq haqqımı yerinə yetirmişəm, yoxsa yox, peyğəmbər buyurdu ki, ey Müsəlman, o ki, anan səni dünyaya gətirən zaman ağrı sancı keçirmişdi, ha, o ağrı sancı, min ilə xidmət edəsən, valideynlərə, min ilə gətirəsən, bu həbzəyibin, kəbəyibin təvaf edəyə, yenə o sancından yeri verilməz. Peyğəmbərdən sonradır ki, ya Rəsulallah, bir kəsin ata-anası dünyasını dəyişibdir. Hansı işlər görə bilər ki, valideynləri xidmətlə durmuş olsun, peyğəmbər bu üçün gəlb ədəqən valideynlərin dünyasını dəyişibsə, onlar üçün Allahdan bağışlanmaq istəsin, istihbar eləsin, onlar üçün Quran oxusun, onlar üçün salavat göndərin, onların dostlarından, tanışlarına əlaqədə olun, onların əqəbasından ünsiyyətdə olun, əlaqəni kəsməyin. Hz. Musa əleyhissalam zamanında, Hz. Musa əleyhissalam
Allah'la münazat edir, Allah'la danışırdı. Allah'la münazatdan sonra Hazreti Musa aleyhisselam Allah'a buyur ki, Xuday mehriban, istəyirəm o ki, kıyamətin gündə deyişdə sən məni salacaqsan, deyişdə mən həmin işini alacaq, istəyirəm həmin kəsə mənə tanıtacaqsan ki, kimdir ki, mən deyişdə ona bir yerdə olacaq. Deyir, bu sırada Allah'ın mələyi Cəbir aleyhisselam nazir oldu. Buyurdu ki, ey Musa, ey Allah'ın peyğəmbər, get filan şəhərə, filan məhəlliyə. Orada bir dənə qəssab var, dükancı var, o qəssab sənin, qiyamətdə beşdə sənin həmin işin. Hazreti Musa aleyhisselam Cəbir aleyhisselam bunu deyəndən sonra getdi həmin məhəlliyə, həmin şəhərə, həmin qəssabı tapdı. Getdi qapıdan baxdı, gördü bir dənə cavandır ki, nurarı bir dənə cavandır, əyləşir, orada ət satır, ət satmağına məşğul olur. Digər vaxtı gecə oldu, bu cavan qəssab bir müddət ət götürdü, gəldi evlərinə sarı. Evinə daxil olanda, mənzilə daxil olan zaman Hz. Musa aleyhisselam gəldi, buyurdu ki, cavan, qonaq qəbul edirsən. Cavan buyurdu ki, bəli, əlbəttə qonaq qəbul edirəm. Musa aleyhisselam da qonaqla, ev sahibi ilə daxil oldu evə. Gördü ki, başları yemək rahatlamağa. Bu cavan yemək rahatladı, elədi, gördü. Bu cavan getdi, yuxarı mərtəbədəki bir dənə zəmbili vardı, içində bir dənə qadın vardı, zəmbili yeyibkən çəkdaşağı görüb dənə qoca bir dənə qadın əyləşib bu zəmbilin içində. Deyir, bu cavan öz əli ilə bu qoca arvadın əllərini yudu, öz əli ilə onu yemək yedizdirdi. Sonra zəmbili yenə ipinə qaldırdı yuxarı və qaldırma deyir, bu qoca arvad nəsə dedi ki, mən baxa düşməndim. Sonra cavan yemək rahladı, Musa aleyhisselamla baham yemək yedilər. Musa aleyhisselam bu hekayəti cavan danışandan sonra buyurdu ki, bu qız arvadı görsəm, bu mənim qızı yaşlı anamdır. Ki, maddi durumum zəifdir, elə bilmirəm bir kəniz əldə edəyəm, bir kəniz tutam ki, buna baxsın, bunun yeməyini içməyin, yemi yerini edirsin, öz əlimə gəldiyi qədər bunun xidmətinə durmaq. Hazreti Musa aleyhisselam bunu eşitdi, başladı ağlamağa, çox narahat oldu. Buyurdu, bəs o ki, sən onu yedizdirdin, yuxarı qaldırdın, ananı təzdən yerinə qaldıranda, nəsə deyirəm, amma başa düşmədi, sən nə dedin o? Buyurdu ki, hər dəfə onu mən yedizdirirəm, yedizdirirəm, onu yerinə yuxarı mərtəbə qaldıranda, mənə buyurdu ki, deyir, bala, Allah səni bağışlasın və Allah səni qiyamətə, behişdə Hazreti Musa ilə vahə məşğul etsin. Hazreti Musa ilə sənə bunu işitdi, ağladı. Buyurdu ki, cavan, and olsun Allaha ki, Allah Taala sənin anadolu müstəhəb olan duasını qəbul edib. Mən Allahın peyğəmbəri Musayam, bura gəlməmişdim bir neçə saat öncə. Allah da bu işarəti mənə verdi ki, bəs sən mənə bir işdə olan həmişəyimsən. Hansı əmələ yetişdi bu məqama? Valideynə hörmətlə, valideynə ehsanla, valideynə xidmətlə durmaqla. Allaha and verək ki, İzzət Ədələrinə xatir. Bizləri avval dinlərdən qərar verməsin. Assalamu alaykum və rəhmətullah.